Değerli vətənim, değerli soydaşlarım, Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Bugün son dərəcə dəhşətli məlumatlar verəcəm. Son dərəcə dəhşətli məlumatlar verəcəm. Xahiş edirəm hər birinizdən yayımı bəyənin və paylaşın. İnanın Allaha, dəhşətli məlumatlar verəcəm. Deməli, değerli vətənlərim, değerli soydaşlarım, aləm dəydi bir-birinə. Dəhşətli xəbərlər var. Doğrudan da vəziyyət kifayət qədər gərginləşdi, aləm dəydi bir-birinə. Kürdlər İranda böyük bir ərazini ələ keçirdi. Bu bir, deyəcəm. Bundan başqa, Çində çevriliş oldu. Bundan deyəcəm, kim elədi çevrilişi, niyə elədi çevrilişi, nə məqsəddən elədi çevrilişi, bundan danışacağım. Bundan başqa, Rusiya prezidenti Luganski və Donetskini müstəqil birləşdirdi və müstəqilliyini qəbul etdi. İndən sonra qırğın düşəcək. Bundan danışacağım. Dəhşət olacaq. Dəyərli vətənim, Litva prezidenti, Litvanın xarici işlər naziri pis günə qoydu. Ukraynanın xarici işlər naziri və Litvanın xarici işlər naziri pis günə qoydu Rusiyanı. Bundan danışacağım. Və Müdafiə Nazirliyimizdə aləm dəydi bir-birinə. Müdafiə Nazirliyində, əziz həmvətənlərim, dəhşətli dərəcədə vəziyyət gərginləşdi. Deməli, burada baha görə burada yüklənib video deyəsən də Elşad bəyi gözləyirdim mən. Demək olar ki, bitib orada yayım. Demək olar bitib. Dərhal dayanmadan paylaşın. Belə yayım ələ düşməz. Dərhal mən əsas Müdafiə Nazirliyindən danışacağım və burada xəbərlər deyəcəm. Əziz həmvətənlərim, birinci başladıq xəbərlərimizə. Müdafiə Nazirini prezident niyə vurdu? Niyə başından vurdu Müdafiə Nazirini? Bundan başqa, aləm dəydi bir-birinə, orduda nələr baş verir? Dəyərli həmvətənlərim, bu qədər şəhid vermişik. Bir bunların qarşısına bir nəsə eləyəndə bir qarşıya məqsəd qoyulur da. Həmlə obyekti, sonraki hərəkət istiqaməti. Əcaba, bu boyda şəhid verdik. Bu nədir? Bunun adını nə qoyaq? Nə qabağa getdik, nə dala getdik? Bunun adını nə qoyaq? Bu boyda şəhid verdiyimizə bir dənə Laçın dəhlizini bu adamın bağlamağa riski toxu çatmır mı? Çatmır əlbəttə ki. 2017-ci ildə Müdafiə Nazirliyi Maliyyə İdarəsinin, indi birazdan sensasiyalı xəbərlərimi də çatdıracağım, hələ ki ordumuz dörd yerə parçalanıb, ordumuzdan danışaq. Ordum varsa yurdum var, ordum yoxsa yurdum yox. Müdafiə Nazirliyi dörd yerə parçalanıb. Birazdan onları deyəcəm sizə. Dəhşətli xəbərlər çatdıracağım sizə. 2017-ci ildə Müdafiə Nazirliyi Maliyyə İdarəsinin rəisi, değerli həmvətənlərim, indi Müdafiə Nazirliyində aparat rəhbəri, deməli 118 milyon dollar, manat pul mənimsəyib, 118 milyon manat pul mənimsəyib. Yəni kim? Müdafiə Nazirliyinin Maliyyə İdarəsinin rəisi, indi də Müdafiə Nazirliyində aparat rəhbəri şərəfsiz. Bu qədər pul mənimsəyibdir və dedilər, istintaqda nə deyib? Yadımdan çıxıb deyir, sıfırların birini səhv yazmışam, artıq yazmışam. Ona görə pul offshore zonalara köçüb. Müdafiə Nazirliyi 118 milyon manatı, yəni xarici valyuta səviyyəsində niyə göndərirdi offshore zonalara? Guya sıfırın birini səhv yazıb. Sıfırın birini səhv yazan Maliyyə İdarəsinin rəisinə niyə daha yüksək vəzifə vermişsiniz, aparat rəhbəri eləmişsiniz? Deməli, daha böyük bir zibilləri bunların. 45 milyondan çox. Guya, deməli, 45 milyon dollardan çox bunlar mərmi alıblar. Mərmi. Guya mərmi alıblar. Mərmini yığıblar yaşmadakı sklada. Mərmi alıblar, mərmini yığıblar yaşmadakı sklada. Bundan MTN xəbər tutub, yəni bizim dəyərli vətənim Milli Təhlükəsizlik Xidmətimiz xəbər tutubdu və mərmilər geydirmə yararsız mərmilər olduğuna görə və mərmilər yararsız olduğuna görə DTX yoxlamağa gələcəkmiş və skladı partladıblar. Skladı partlatdıqdan sonra skladda bəlkə də 10 min tonlarla desəm azdır, həmən əlvan metallar hamısı Müdafiə Nazirinin qardaşı tərəfindən satılıbdır. O da onu satanda Mehman Baxışovdan çox istifadə edibdir. Dəyərli vətənlərim, Zakir Həsənov bundan başqa Kitayiski,
Kitayski mermiler alıb, əsasən top mermiləri. Kitayski, bəli, mermilərin Kitayskisi də olurmuş. 3 qat baha qiymətə yazdıraraq devlet büdcəsindən, ordunun büdcəsindən pul silərək çox mermilər alıblar. 3 qat artıq pulunu veriblər. 3 qat artıq. Yəni elə bil ki, bunlarda məsələn merminin qiyməti 3 manatdırsa, 9 manatdan yazıb pozublar, pulu siliblər. Və 100 milyonlarla manat pul gedibdir. Nəticədə həmən mərmilər keyfiyyətsiz çıxıbdır. Deməli, mərmini 60 kilometrə qoyursan ki, 60 kilometrə məsafədə hədəfi vurasan, 13 kilometrədən sonra mərmi yerə düşür, qabağa getmir. Toğuz döyüşlərində bir sutka bu mərmilərdən istifadə etdilər. Bir sutka dayanmadan atdılar, bir dənə erməni hədəfini vura bilmədilər. 100 milyonlarla pulu darmadağın elədilər. Deməli, deyərli əmədənəm, general olmaq üçün ən azı 5-7 kilometrə məsafədə olmalısan. Əcaba, bu 10 kilometrə məsafəyə qədər general döyüş idarə eləməlidir. Bu nəyə görə bu bizim Polat Həşimovumuzu basılmışdılar ön xəttə? Mən bunu araşdırıram indi. İnşallah bu barədə danışacağım. Amma onu bilirəm ki, Pərviz Pirməmmədov deyilən 701-in komandiri Pərviz Pirməmmədova gecə və gündüz işgəncə veriblər ki, Polad Həşimovun əleyhinə izahat yazsın. Yəni yazsın ki, Polad Həşimov erməniyə işləyirdi. Həmən komandir indi də vəzifədədir, sutqalarla ona işgəncə veriblər. Və Polad Həşimovun qardaşı baş prokuror, Respublika prokurorluğuna yazıb ki, mənim qardaşımın ölümü birbaşa Kərim Vəliyev mənim qardaşımı öldürdürübdü. Dəyərli əmədən, çox sensasiyalı xəbərlərimiz var. Xahiş edirəm, yayımı bəyənin, paylaşın, dəhşətli xəbərlər verəcəm sizə. Deməli, Zakir Ağayev deyilən birisi var. 2000-ci il, dəhşətə baxın, dəhşətə. 2000-ci ildə ordudan qovublar. Kapitan rütbəsində 843 saylı hərbi hissədən qovublar ordudan. Deməli, dələ duzluğa görə, maşinikliyə görə qovublar ordudan. Deməli, sən demə, bunun dayısı Cahangir Əsgərovuymuş, Mehriban Əliyevanın müstəqbal qaynatası, yəni Cəmilənin atası. Hansı ki, İlham Əliyev, Cahangirin qızından iki qızı var Cəmilədən. Bilirsiniz də, bütün Azərbaycan bilir bunu. Cahangir Əsgərov bunun dayısıymış. Kimin? Zakir Ağayevin. Kapitan rütbəsində olan, gətirən 2015-ci ildə mayor rütbəsi verilən adam indi general leytenantdır. Və baş inspeksiya, deməli Müdafiə Nazirliyi baş inspeksiyanın reisidir. İnan Allaha, aynan tıyı qanmır adam. Aynan tıyı qanmayan adam. Kapitan rütbəsindəcə olanda oğurluq elədi, rüşvət aldı, çıxartdılar. Sonra Cahangirə dedi, Cahangir Cəmiliyə dedi, Cəmilə İlhamın ağzına çiş eləyəndə ya yalatdıranda İlham Əliyevə yalatdıranda dedi, bizim bir dənə bacı oğlu var, atam da dedi, onu qaytartdır vəzifəyə. İlham da Müdafiə Nazirinə dedi, Müdafiə Naziri də mayora birbaşa həftədə bir dənə rütbə verərək gətirdi Müdafiə Nazirinin baş inspeksiya idarəsinə. Ən önəmli vəzifəyə, inan Allaha deyirəm, Quran haqqı o adam heç manga komandiri olası səviyyədə deyil. Heç manganı, and olsun Allaha, heç manganı yoxlamaq səviyyəsində deyil. Onu gətirib qoyublar o vəzifəyə. Necə ola bilər? 7 ilə mayor, 15-ci kapitandan qovulmuşdu. 15-ci ilə gələn kimi mayor verdilər. Bütün nazirlik bilirdi. 15-ci ilə gələn kimi mayor verdilər. Necə dalınla podpolkovnik, polkovnik, general mayor, general leytenant. 5 dənə rütbəni necə daldala verdilər bunlar? Mayor daxil 5 rütbəni, 7 ilə 5, 7 ilə 1 dənə rütbə verilməsi mümkündür. 7 ilə 1 maksimum 1 rütbə, 1-2 rütbə verilə bilməz 7 ildə. 5 rütbəni necə verdilər? Hələ nəzərə alın ki, bunun ikisini prezident verir ha. İkisini kim verir? İlham Əliyev. Görün, Cəmilənin mamışı nə tər qiymətlidirsə, nə tər qırxıb tərtəmiz İlham Əliyevin ağzına veribsə, nə tər Cəmilə yalatdırıbsa, görün, Cəmilənin, yəni dayı xalası oğlu, yəni Cahangirin bacısı oğlu, görün nə vəzifəsindədir. Müdafiə Nazirinin baş inspeksiya rəisi və general leytenant. 7 ilə 5 dənə rütbə. Dələmədələrim, milliyyəti də Azərbaycanı deyil, ha, biləsiniz. Ləzgi deyirlər, heç ləzgi də deyil milliyyəti.
Milliyeti de Rus aşanıdır. Rusdur. Yani Ləzgi deyirlər, Ləzgi deyil. Zakir Həsənovun kardeşi var, Eldar Həsənov. Bütün nazirliğin pul işlerinin, bütün korrupsiya işinin başında hemen bu Eldar Həsənov durur. Deməli, bunun əsasən qolbeçələri kimlərdir pul yığanları? Elxan İbrahimov, Zakirin Həsənovun bacanağı, Zakir Ağayev, Cahangirin, bəyək dediyim kimi, Cahangirin bacısı oğlu, Namik Poladov, general mayor, daxili qoşunlardan gətirib bunu, bunu da. Bundan başqa Elçin Xəlilov, kadrlar idarəsinin rəisi, Zakir Həsənovun qardaşı Rusiya, burada deyirəm ha, and olsun ki, örgənə bilərsiniz. Zakir Həsənovun qardaşı Rusiya Əks Kəşfiyyat Baş İdarəsinin xarici agentura, yəni xarici deməli Rusiya Kəşfiyyat İdarəsinin xarici kəşfiyyat idarəsinin baş idarəsinin polkovnikidir. Deyilənə görə general almalıydı, bilmirəm, alıb ya almayıb. FSB-nin generalı olmalıydı, amma polkovniki 100%-dir. Fikir verin, müdafiə nazirimizin qardaşı ordunu korrupsiya bataqlığında bütün pulları yığıb Zakirə ötürən Zakir Həsənov da İlham Əliyevə ötürür. Zakir Həsənov da. Bütün bunun başında duran kimdir? FSB-nin polkovniki deyirlər artıq general alındı. Fikir verin. Gör bizim anamız ağlar qalıb. Ordu yox da. Ordu yox da millət. Hilal Nəcəvovdan çox danışdıq. Tank batalyonunun komandiri olmuş. Ayaz Həsənovdan kirvəlik, qohumluq, nə bilim nəlik. Sonra Nəcməddinin qulluğunda durdu. Nəcməddinin ən sadiq tulasına çevrildi. Və Hilalın mabini erməniydi. Rauf İsmailov və Şadiyə. Burada çox danışdıq. Erməniydi. Bütün ordu da bilirdi ki, onlar ermənidir. Və bundan sonra onları ordudan ayırmaq məcburiyyətində qaldılar. Çünki bütün ordu bilirdi və qabil dayanmadan onlardan danışırdı. Deməli, dəyərlən vətənlərim, Hilal tankisti qoyublar baş kəşfiyyat idarəsinə reis. İnanın Allaha, heç bir savaşda olmayıb, heç otaqdan belə çölə çıxmayıb bu adam. Zakir Həsənov bu dəqiqə. Bax, burada deyirəm mən bunu. Zakir Həsənovun arvadı bu dəqiqə Ermənistandadır. Evlatlar da Ermənistandadır. İnanmırsınız. Dəyərlən vətənlərim, dəyərli soydaşlarım. Yəqin ki, buradakı bəylər bunu paylaşacaqlar, kəsib bu hissəni mənə də atacaqlar, Tacəddin bəy, Süphan bəy. Əzəm vətənlərim, sizin müdafiə nazirliyiniz, mən demişdim Zakir Həsənovun anası, nənəsi tərəf ermənidir. Bəziləri mənə inanmamışdılar. Zakir Həsənovun pusat arvadı və evlatları ermənidədir, Ermənistandadır, istirahətdədirlər bu dəqiqə. Zakir Həsənovun bir o dördə yaxın arvadı var, rəsmi olaraq iki arvadı var, rəsmi Zakistan olan iki arvadı var. Bir o arvadı erməni olubdu, ermənidən bir oğlu və bir qızı var, erməni arvadından iki arvadı var. Onu da boşamayıb ha, bir ya görmüş ki arvadı boşayarlar, təzəsini alarlar da, boşamayıb onu da. Onu da boşamayıb əzəm vətənlərin və erməni arvadından bir oğlu, bir qızı var, Zakirin nənəsi də. Mənim məlumatıma görə ana tərəfi ermənidir və erməni oğlu, hansı ki ermənidən olan oğlu ali hərbi məktəbi qutarsa da orduda xidmət eləmir, daxili işlər nazirliyində polkovnik rütbəsindədir. Oğlu polis polkovniki, müdafiə nazirliyi ali hərbi məktəbi oxusa da polis polkovnikidir və polis polkovniki ola ola bütün hərbi deməli polisi, hərbi polisi qeyri-qanunu veriblər onun sərəncamına. Belə hamıdan pul alıb təyin eləyir, pervot pul və beləcə hərbi polisi sömürür, verir Zakir Həsənova. Deməli, Zakir Həsənovun qızı, ermənidən olan qızı və erməni arvadı, yəni birinci arvadı hardadır? Birinci arvadı Yasamal ərazisində 5-6 milyonluq Zakir Həsənov erməni arvadına pul veribdir. Erməni arvadının bütün qohumları da Ermənistan əks kəşfiyyatındadırlar. Erməni arvadı və erməni qızı Yasamalda ərazisində 5-6 milyonluq villada yaşayırlar. Zakir Həsənovun tikdirdiyi villada. Bütün yayı ildə ən azı 6-7 dəfə Ermənistana gedirlər. Ermənistanda yaşayırlar, Ermənistana. Yəni 6 ay burada, 6 ay orada. O biri arvaddan olan yetimçəsi də əskərlik adı ilə ancaq əskərliyini Antalyada ancaq əskərlik edibdir. Yəni 7 dəfə Antalyada olubdur ən azı və hər dəfə də aylarla, güya Gəncədə əskərlik eləyir.
Antalya'da olup o biri arvattan, yani ikinci arvattan olan oğlu. Əzəmət eləm, bu dəqiqə, mən ki, yadınızda da əvvəl də göstərmişdim, 2-3 il bundan qabaq, Zakir Həsən onun əmiz uşaqları, xalas uşaqları, hamısı ermənilərlə yiyib içdiyini, toyda, düyündə, restoranda yiyib içdiyini mən sizə göstərmişdim də, yadınızdadır da. Dəyərli əmədənlərim, deməli, niyə də pis baxmalıyıq ki buna? Niyə də pis baxmalıyıq Zakir Həsən onun oğlunun orduda olula, Türkiyədə olmasına niyə pis baxmalıyıq? Axı bunun o İlham Əliyevin oğlu əskərlik adı ilə, İlham Əliyevin oğlu Dubai'də Ərəb şeyhlərinin qızından kef eləyəndə, hətta o da poxa düşüb döyüləndə, hətta əskərlik dönəmində İngiltərə Natarusunda qol çəkib milyonlarla pulun devriyəsində ortaya çıxan tarixə baxırıq, İlham Əliyevin oğlu əskərlikdə olmalıdır. Əcəb, əskərlikdə olmaya. Yəni daha doğrusu əskərlikdə ola-ola. Bu İngiltərədə necə Natarusda olub, necə qol çəkibdir? O sənədləri Tural bəy də yayımladı, digər mətbuat da yayımladı. Kərəm Vəliyev, Nəcməddin həmişə, dəyərli vətənlərim, bu Kərəm Vəliyevin bir məzəli söhbətini danışım. Deməli, Kərəm Vəliyev, əzizən vətənlərim, həmişə müşavirədə Nəcməddinin yanında oturardı. Həmişə müşavirədə Nəcməddinin yanında oturardı. Kərəm Vəliyevə, bu xahiş edirəm, tacir edirəm, bir videonu kəsəcəksən, bəyək dediyimi, bir də bunu kəsəcəksən, bəzi yerləri kəsək paylaşaq ki, daha çox auditoriya baxsın. Bizim dəyərli vətənlərin baş qərargah rəisi var, Kərəm Vəliyev. O, Nəcməddin Sadıqov ona təmiz işləyir deyə orduda ad çıxardıb. Hər ay 10 min dollar Nəcməddin ona paket verirdi. İndi bizim Zakir Həsənovun ürəyi açıqlığından dolayı, indi ona paket verirlər. 20 min dollar, ayda 20 min dollar Kərəm Vəliyev, yəni baş qərargah rəisi paket alır. Düzdür, xırda para şeyləri, mayor, rütbə, pervod, onun bunu xırda para tam etibarlı adamlardan pul aldığını nəzərə almasaq, belə açıq bazar eləyən adam deyil. Nəcməddin Sadıqovun vadavozu deyirlər ona, su daşıyanı. Nəcməddin həftədə bir dəfə iclas eləyəndə Kərəm Vəliyev otururdu, ancaq Nəcməddinin istəkəninə baxırdı. Görmüşük ki, Savrşeniyada Nəcməddinin ağzına baxarlar, nə dedi, yazarlar. Bu ancaq sağında oturub ancaq istəkəninə baxırdı. İstəkən boşalmamış, ikicə qurtum içən kimi, bircə qurtum içən kimi qaça-qaça tiz ayağa dururdu. İstəkəni götürürdü, aparır, doldurur, gətirirdi. Bax, bu ancaq buna baxırdı. Ona Nəcməddinin vadavozu deyirdilər. Gülməli bir vəziyyət idi. Eləcə oturub Nəcməddin istəkəninə baxırdı. İstəkənini iki qurtum içən kimi, atca baş-aşağı olan kimi qaça-qaça doldurub gətirirdi istəkənini. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, çox dəhşətli məlumatlar verəcəm. Demək, daxili qoşunlardan gətirdikləri sürtüklərə general veriblər. Hamısı Müdafiə Nazirliyində kişi mi yox idi? Müdafiə Nazirliyində səngərdə qan tökən, can qoyan oğlanlar olaraq Müdafiə Nazirliyindən qancığın balalarını, it balalarını gətirib general rütbəsi verib, general vəzifəsinə qoyubdu Zakir Həsənov hamısını. Polislər ordunu idarə edir. Ordumuz artıq 4 yerə bölündü. Deməli, daxili qoşunlardan gələn general alanlar general vəzifəsinə yerləşdirilənlər. Namik Poladov, Zakir Ağayev, Elxan İbrahimov, Fizuli Salahov, Elmir, özü də Elmiri də general vəzifəsinə qoydular. Deməli, dəyərli vətənlərim, Şadiyə və Rauf İsmailov barədə dedim, mən onu sizə nazirin dibisi qızı və onun əri Ermənistana necə məlumatı ötürürlər. Bu açıq, artıq bu məxvi bir adam açığa çıxdısa, bu Rusiyanın baskısı olmasa çox qala bilməz vəzifədə. Ordumuz 5 qrupa ayrılıb, 5 qrupa, Azərbaycan ordusu 5 yerə bölünübdür. Ordu deyilən bir şey yoxdur. Birinci qrup, Zakir Həsənov daxili qoşunlardan gətirdiyi bu sürtüklər kadını çəkdim, o bir qrupda yer alır. İkinci qrup, Kərəm Mustafayev, yəni ora əlahiyyətdə ordu gedir, ordu korpusu, əlahiyyətdə ordu korpusu gedir, bu adi korpuslardan bir-birlə yuxarıdır. Kərəm Mustafayev, yəni yalnız Vasif Talıbovun, yəni kürtlərlə, kürtlərə boyun əyən, kürtlərin tabiçində olan, kürtlərin maraqlarını yerinə yetirən birisidir Kərəm Mustafayev. Üçüncü ordunun bölünən hissəsi Nizam Osmanov, onun yanında olanlar Heydər Priyev, Ramiz Tahirov, Hərbi Hava Qüvvələri və Quru Qoşunları Komandanı Ənvər Əfəndiyev. Ən güclü qruplaşma məhz
Nizam Osmanov'un qruplaşmasıdır orduda. Elə o bizlərə baxanda elə ən sağlamı da Nizam Osmanov'un qruplaşmasıdır. Dördüncü qruplaşma, əziz vətənlərim, nə qruplaşmasıdır? Əslində qalsa bu qruplaşma da iki yerə bölünübdür. Bu qruplaşma iki yerə bölünüb. Əslində qalsa 5 qruplaşma var orduda. Bu qruplaşma birinci hissəsi, ana liniyası Kərəm Vəliyevin, Nəcməddin Sadıqovun özü və Nəcməddin Sadıqovun tör töküntülərinlə, hansı ki bu Nəcməddinin çox adamları hələ vəzifədə daha, onlarla birlik yaradı, bu Rusiyaya bağlı çox bir birlikdir. Hal-hazırda Nəcməddinin adı çıxarılıb vəzifədən, özünün bütün strukturu, onun bütün adamları vəzifədədir. Budur və dördüncü qrup budur və eyni zamanda başına buyruq Nəcməddinin başqa bir qrupu da var, nömrəvi zabitlərdir. Onlar ordu içində elə bir teröristlərdir. Ordu içində terrorla məşğuldular. Yəni Azərbaycan ordusu 5 yerə bölünübdür. Zakir Həsənovun hissəsi, Kərəm Mustafayevin hissəsi, Nizam Osmanovun hissəsi, Kərim Bəliyevin hissəsi, bir də Nəcməddin Sadıqovun terror qruplaşması, yəni Kərim Bəliyevdə mədəni qruplaşması Kərim Bəliyevə tabi etdirilib. Amma bir də var terror qruplaşması. Deyilən mənə korps komandirlərini də bölüşdürüblər artıq. Birinci ordu korpusunun komandiri, deməli birinci ordu korpusunun komandiri Qiyas Abbasov Nizam Osmanovun qruplaşmasına aiddir. İkinci ordu korpus komandiri Mayıs Bərxudarov Gənirə Paşayeva ilə sevişir. Gənirə onun maraqlarını təmin edir, hakim ailə ilə bağlı. İkinci, həqiqətən çox sevişirlər onlar, sıxdılar münasibəti Gənirə ilə Mayıs Bərxudarov. Üçüncü, ordu korpusu, deməli, Oruc Abdullayev Nizam Osmanovun, o da qruplaşmasına aiddir. Dördüncü, Bakı korpusu Münasib Babayev Zakir Həsənovun qruplaşmasına aiddir. Hal-hazırda o korpus Laçında yerləşir. Dördüncü korpus. Beşinci korpus, Hikmət, beşinci korpusun komandiri Kənan Seyidov, Hikmətin kadrıdır. Nə yaxşısa da Hikmət Mirzəyev var imiş. Altıncı ordu korpusu da deyək ki, bu kürtlərin əlində olan Kərəm Mustafayevin korpusudur, biləsiniz. Yəni korpuslar da bölüşdürüblər. Deməli, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, türkləri də bunlar pozdular, yoldan çıxar. Xahiş edirəm, bir dən bəyənin, indi sensasiya başlayacaq. İndi daha dəhşətli xəbərlər verəcəm. İndi hələ ordudan danışırıq. Deməli, dəyərli həmvətənlərim, ordudan indindən sonra çox xəbərlər verəcəm sizə. Aldığım məlumata görə Azərbaycan ordusunun bütün generallarını yığaraq, hətta general vəzifəsində olanları da yığaraq, Nəcməddin Sadıqov hamısının arvadını və anasını söyübdür. Əlbəttə ki, o Nəcməddin Sadıqov eyni zamanda xalqa da demişdi, aparın türklərə verin arvadınızı, bu şey əsəbləşib demişdi, bu türk sevdalılar, aparın arvadınızı da verin onlara. Amma generallara ayrıca söyüş söymüşdü. Necə söyüş söymüşdü? Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, ordunun generalları toplandığı yerdə, ordunun generallarının son iclaslarında, ordunun generalları toplaşdığı yerdə, bu savaşla başladığı ilk günlərdə, bütün generallara demişdi ki, Nəcməddin Sadıqov bütün generallara deyib ki, aparın ananızı və arvadınızı burada bir Bəxtiyar Paşaya verin. Bəxtiyar Paşaya. Belə demişdi. Axırıncı iclasda Nəcməddin Sadıqov bütün generallara, general vəzifəsində olan polkovniklərə demişdi ki, arvadlarınızı aparın verin Bəxtiyar Paşaya. Bəxtiyar Paşa kimdir? Müdafiə Nazirliyinə Türkiyə tərəfindən müşavir kimi göndərilən adam. Bilirsiniz ki, Azərbaycan ordusunda hərbi hissələrdə 2 dənə türklərin müşaviri var. Əlahiddə taborlarda bəzi önəmli taborlarda bir müşavir var. Nazirlikdə də müşavir var idarələrdə. Və bunların ən başında duran Bəxtiyar Paşa idi. Bəxtiyar Paşanı da yoldan çıxartdılar. O boyda Türkiyə paşa göndərir. Paşanı sırazı seksini çəkdilər. Paşanın sırazı yanına bir Mahe qız saldılar. Mahe ən viddi fasonlu qızı Maheni saldılar paşanın yanına. Paşaya dedilər, kasetiniz bizdədir, ağıllı olcuna. Sonra Türkiyə az çox bundan xəbər tutdu ki, paşanı yoldan çıxarıblar Bəxtiyar Paşanı. Bəxtiyar Paşanın yatağa bir qın Mahe salırlar, elə narkotikdən zadan da cəlb ediblər. Paşanı eləyiblər Maşa, belə deyək də, paşanı eləyiblər Maşa. Daha sonra hələ qızdan da bir uşağı oldu. Qızdan da bir uşağı oldu. Bu arada paşanı doğuzdurdular, paşaya doğuzdurdular.
Bunlar hamını yoldan çıxardılar. Deyirəm isə Toz rayonunda şey tikildi. Azərbaycanda 3-cü ən böyük su anbarıdır. Səhv eləmirəmsə tikildi. Ambar qəzalı idi. İngilisi gətirdilər, piyan elədilər, qol çəkdirdilər. İngilis qol çəkmirdi. Ayaz, bu arada onu deyim ki, Ayaz Həsənov var idi. İndi vəzifəyə qayıtmaq istəyir. Bu saat dəridən qabıqdan çıxır. General Leytenant Ayaz Həsənov. Öz katibəsi ondan hamilə qalmışdı demişdim. Gözümüz aydın olsun. O da doğdu. O da doğdu. Hər generallarımızın 4-5-10 dənə məşuqəsi var. Hamısı da hamilədir. Heç kim heç kimlə çəkinmir. Hamilə buraxır, sonra da doğuzdurur. O qadın da dəlidir ki, maxaya gizir olsun, dəlidir ki. Elə doğur, sonra ömrü boyda sərvətinə, bir hissəsinə sahib olur. Və Ayaz Həsənovu niyə vuranmadılar? Niyə o təzdən qayıtmaq istəyir? Mən inanıram ki, o qayıda bilər. Çünki o, Ayaz Həsənovun arvadı Ramiz Mehdiyev və Fuad Ələsgərovla çox isti münasibətdədirlər. Yəni, hətta eşitdiyimə görə yataq münasibətindədirlər. Dəyərli mədənənin, dəyərli soydaşlarım, axırıncı müşavirədə İlham Əliyev Nəcmə Zakir Həsənovu vurdu. Niyə vurdu? Tacəddin bəy, üçüncü bu videonu kəsərsiniz. Dəyərli mədənlərim, deməli məsələ nədir? Axırıncı müşavirədə İlham Əliyev, axırıncı müşavirədə bir neçə gün bundan qabaq, İlham Əliyev Zakir Həsənovun başından vurdu və ondan da bəri Zakir Həsənovun səsi çıxmır. Kim də danışır, hara gedir, nə inirsə, o ondan da böyük xain Kərəm Vəliyev edir bunu. Axırıncı müşavirədə İlham Əliyev niyə vurdu Kərəm, üzr istəyirəm, Zakir Həsənovun, müdafiə nazirinə niyə vurdu? Deməli, adam prezidentə məruzə edə bilmədi. Adam İlham Əliyevə, yəni iclasdır, generallar durubdu, adam məruzə eləyir, məruzə edə bilmədi İlham Əliyevə. Məruzə edə bilməyəndə, hətta məruzə zamanı kəndlərimizin adını belə bilməyibdir. Hansı kənddə hücum, İlham Əliyev suallar verir, kəndin adını bilməyəndə İlham Əliyevin qabağında yoğun kitab var imiş, belə qalın kitab, bu da əyəqə durub məruzə eləyirmiş də, belə bir sağında, solunda deyək. Qalxıb əyəqə İlham Əliyev başından zərbə ilə kitab vurubdur. Hətta Müdafiə Nazirinin başı gicəllənib Zakir Həsənovun su zada içirdiblər. Təzdən otaqdan çıxardıblar. Başlayıb o Rusiyanın daha etibarlı agenti Kərəm Vəliyev məruzəni davam elətdiribdi. Əzəm vətənlərim və Kərəm Vəliyev baş qərərgah rəisi necə ola bilər ki, bunun bacısı və yeznəsi Amerika vətəndaşıdır? Necə ola bilər? Ha? Necə ola bilər bunun bacısı, yeznəsi Amerika vətəndaşıdır? Buradan mən Zakir Həsənova səslənəm. Ay Zakir Həsənov, sən müdafiə naziri sənlik deyil. Ay, get cinən, mən də kömək eləyərəm sağ. O, 20-30 dənə, 50 dənə qoyun al, çox alma ha. Sən qoyun da otarmaq qabiliyyətin yoxdur. Qoyun otarmaq qabiliyyətin yoxdur. Yenə biri o 20 dənə, zad bir 30-a yaxın qoyun al. Oralarda get cinən, oralarda qoyundan, quzudan otar. Avala, sənin, ya da istəyirsən ermənilərlə arvadın ermənidir. Zakir Həsənovun arvadı erməndir. Yalan deyirəmsə, mənim arvadım erməni olsun. Yalan deyirəmsə, mənim nəslim köküm erməni olsun. Mənim üçün ən böyük söhüş budur. Mən sizə deyirəm, Zakir Həsənovun, iki arvadı var, sənət dokumentalı iki arvadı. İki arvadının biri ermənidir. Həmən o polis polkovniki, oğlu da ermənin arvadından olandır. Mən sizə deyirəm, adamın iki arvadı var. Qeyri qanunu çox da arvadı. 8-10-12 arvad var qadına, hələ çox. Amma həqiqətdə sənətlə, dokumentalın iki arvadı var. Arvadı erməni, anası erməni, müdafiə nazirinizin. Bu adam qoyun otarmaq qabiliyyəti də yoxdur. Əgər bir tərəfi, ana tərəfi, arvadı tərəfi ermənidirsə, heç olmasa mən buna məsləhət verərəm ki, o birdən qoyunu sevməsə, donuz da otara bilər, yəni donuz da saxlaya bilər. Dələmədələrim, sıra baxışı demişdim də sizə, 2018-ci ildə sıra baxışı 25 dənə qız seçdilər. 1600 dənə hərbiçi qadın düzdülər. 18 yaşından tutmuş 25 yaşına kimi. Maxesindən gizli zabitinə qədər. Deməli, özlərinə bazlığa qız seçdilər. Xaricdən gələnlərin altına salmağa qız seçdilər. Təsəvvür edin ki, 25 dənə Müdafiə Naziri və Nəcməddin qız seçdi 25 nəfər. Hamısını özləri baxış keçirdilər. Orada Nəcməddinin Səliyanskıda bir qərərgahı da var idi. Ofisi də var idi. O hamısı qız seçdilər. Güya ki, dil bilmək adından seçdilər. Güya bunlar rus dili, ingilis dili bilirmiş. Halbuki heç o gözəl qızların demək olar ki, tam əksəriyyəti nə rus dili, nə ingilis dilini bilmirdilər. Sadəcə dil bilmək adı ilə qızları seçdilər ki, necə deyərlər, güya xaricdən gələn qonaqlarını tərcümə zad eləyəcək də, tərcümə zad.
Dəyərləmədənən medianı aldatdılar, məni də aldatdılar. Medianı da aldatdılar, məni də aldatdılar. Bir xəbəri deyim sizə, yenə də dəhşətə gəlin. Bir Qədir var idi, General Qədir. Heç bir təhsili yoxdur. 11-ci sinif atestatını neçə illər sonra aldı? Neçə illər? Elə deyən general olma, rütbə veriləndə 11-ci. Cəmaat rütbə veriləndə 4 ilini üstə oxuyur, akademiya oxuyur, nə bilim nə. Bu adam general rütbəsi alanda, almağa gələndə gedib atestatını alıbdır. 11 illik atestatını. Qədir deyilən, Nəsibov deyilən birisi var idi. Bildiyiniz də əvvəl Tərtər tərəfdə, xidmət ev Gəncə tərəfdə, orada restoran da var idi. Bütün nazirlərin, Nəcməddin, nazirlərin, ancaq Gəncədə yeni yetmə qızları yatağına salan idi. Restoranı otelə çevirmişdi. Və o Qədir kavafçı olub, Nəcməddinə kavaf çəkən olubdu. Qədir əvvəl nə işləyirdi? Gətirdilər, sülh məramlarla birləşdirdilər, o rabitə ilə birləşdirdilər, o rabitə hərbi hissəsindən birləşdirdilər, o sülh məramlarda deyəsən birləşdirdilər, Qədiri qoydular onun başına. Bəli, sülh məramlar, Qədiri qoydular iki hərbi hissənin başına. Orada da mindən çox qadını, hərbiçi qulu qadını zorlayandan sonra, qayrandan sonra, sonra Qədiri, nə qədər dedim general verməyin, nə qədər dedim neynəməyin, çünki Qədirin qızını Nəcməddinin şoferi, əlidir nədir, onun oğlu almışdı. Nəcməddinin şoferindən quda olmaq, Nəcməddinin şoferi deyilə belə deyildi. Gizir idi adam, gizir əvvəl. Korps komandiri, generallar onun qabağına qaça-qaça gəlirdi. Yəni, Nəcməddinin adyutantı, adyutantı yox, adyutantı Elxanzada onun başı bura. Nəcməddinin şoferi, şoferinlə quda idi. Quda olduğundan dolayı general verdilər və onu gətirdilər Müdafiə Nazirliyi, Maddi Texniki Təminat Baş İdarəsinə qərargah rəisi gətirmişdilər. Və uzun müddətdə orada bir neçə ildir işləyirdi. Və bu yaxından hamı yaydı ki, Qədiri çıxardıblar, Qədir vəzifədən gedibdi, Qədiri atdılar, hələ mən də bir sevindim də burada. Amma elə deyil imiş. Nazir, müdafiə naziri Qədirə Qədir müəllim deyə müraciət edir. Qədir Nəcməddinin Rusiyanın bir nömrəli agentlərindən biridir. Və Qədiri, əzizən vətənlərim, qoydular müdafiə nazirliyinə müşavir, nazirin müşaviri qoydular. Fikir verirsinizmi? Qədiri qoydular, nazir o vəzifədən çıxartdılar, daha böyük vəzifəyə qoydular. Müdafiə nazirinə müşavir qoydular, müşavir, müşavir, bay bay bay, elə bil nazir mavini qoydular. Təsəvvür edirsin, elə bil Qədiri nazir mavini qoydular. Hansı ki, elə bil idarədə rəis mavini idi, yəni gələcə rəis idi də deyək. Gətdilər qoydular, Qədir Nəsibovu. Müdafiə nazirinin müşaviri, yəni mavini qoydular. Təsəvvür edin, danışığını danışa bilmir. Onun bir xasiyyəti var idi. İşə qadın götürəndə hərbi qoloqçu. Deyirdi, bir dənə buram əlim mel eləyirdi, əlim mel. Buram deyir, bir dənə toz olub sil. Orada toz olandan sonra ya həmən günü, ya da sabah günü şeyinin qabağı, şalvarının qabağına belə ağ çəkirdi. Deyir, buram da sil. Burada deyir, ağ ləkə yapışır. Buram da belə. Qız əlini belə atdısa deməli, qız yeməlidir, ucaya yidizdirdi özünü. Və Qədirin yatağına girməyən adam xidmət eləyənməzdi, prokuraturaya, nə bilim, nəyə, məhv olmalı idi o adam. Uşağın ölümlə hədəliyirdi. Elə mən qızlar efirə qoşmuşam, yadızdadım orada işləyən qızlar. Bizim iki dənə qız, mənim tələbələrimin ikisi getdi, düşdü Qədirin yanına, zabit. Baxıb ki, gecə Qədir evinə getmir, burada qalır, ancaq, ah, uh, ah, uh, bütün hərbi hissəni səsi götürür Qədirin. Seks, təcili deyiblər, birbaşa deyiblər, efirə çıxırıq. Yayıma çıxırıq. Bu nədir? Burada, burada bir dənə qadın yoxdur ki, bu Qədirin yatağından keçməsin. Təcili bizim yayıma çıxırıq. Müxalifət kanallara çıxacaq. Təcili bizi buradan aralayın. İnan Allaha, bir neçə saat onların əmrini verdilər Müdafiə Nazirliyinə. Həmən qızların, onlar mənim tələbələrim olmuşdular. İki qız. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, deməli, medianı da, məni də aldatmışdılar. Qədir Nəsibov hal-hazırda nazirin müşaviridir, demək olar mavinidir. Və nazir ona Qədir müəllim deyə müraciət edir. İndi mən nazir, həftədə iki dəfə sənin ölü və dilinin corunu burada düzəldərəm, sən də baxarsan. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, bu yaxından bizim sərhəd qoşunlarında dünyasına dəyişənlər oldu, yadınızdadırsa. Dünyasını dəyişənlər oldu sərhəd qoşunlarında. Niyə görə dünyasını dəyişdilər? Çünki gör əclaflığa bax, gör götverənliyə bax. Gör oğraşdığa bax, gör şərəfsizliyin, namussuzluğun da bir sahası nöqtəsidir, kulminasiya nöqtəsidir. Mən bunu dərəcələndirəmirəm, bu hası namussuzluqdur.
Devlet Sərhəd Xidmətinin rəhbəri Elçin Quliyev Zəngilanda ermə düşmən çıxandan sonra düşmənin erməninin kazarmasını bir balaca suvatdırıb eləyibdi bizim kazarma. Yəni kifayət qədər də yeni kazarma tikdi deyə devlet büdcəsindən pul silibdi. Devlet büdcəsindən pul alıb da kazarma tikmişəm. Amma kazarmanı Kraskaliyev kazarma erməni kazarması. Və bilirsiniz ki, orduda qanundur, qaydadır, orduda, silahlı qüvvələrin hamısında. Düşmənin ələ keçirdiyi, düşmənin ələ keçirilən nə səngərdə, nə sığınacaqda, nə kazarmada, nə hansısa bir ambarda, heç bir şeydən istifadə etmək olmaz, onların koordinatları hamısı düşmənin əlindədir. Və bu son savaşda bildiğinizdə bir dənə elə 8 əsgərimiz bir gündə öldü. Şəhid oldu, bir neçəsi də elə üç bu qədər də yaralandı. Birbaşa kazarmanı vurdular. Zəngilanda kazarmanı vurdular. Niyə vurdular? Çünki 50-nin 50-yədir. İlham Əliyev də orada kazarmalar güya tikilibmiş deyə devlet büdcəsindən pul yiyirlər. O puldan dolayı yoldan nazirə də İlham Əliyevə də çatır. Yəni Elçin Quliyevə də İlham Əliyevə də çatırdı. Və erməni öz kazarmasını vuraraq bizim 8 əsgərimiz şəhid oldu, sonra həmən kazarmada ağır yaralanan 2 nəfər də şəhid oldu. 12 nəfərin gözləri görmür, bir bəyə, hamısı 12 nəfərin bəzilərinin, bir bəzilərinin 2 gözü də kordur. Çünki kazarmaya düşən bütün qəlpələr, bütün çılgıl, gözləri parça, 2 parça-parça olur, gözləri görmür. Yəni və sonra da dünyasının dəyişənləri oldu, bir kazarma, bir bölüyü yatırtdı. Kim yatırtdı? DSX-nın rəhbəri İlham Əliyevin, yeznəsi sayılan Fəxriyə Xələfovanın əri sayılan, necə ki İlham Əliyevin həqiqi arvadı Cəmilədir, bu da həqiqi odur. Bir dəfə Fəxriyə çıxdı, dedi, mən göbəyim razmiyyətdə olan adamla zaksa girmirəm, eləcə yalatdırıram, dedi. Neysə, sözümün də ondan getmir. Fəxriyə Xələfovanın bu oynaşı, Zakir, Sərhəd Qoşunları komandanı Elçin Quliyev, hansı ki indi də bütün koordinatları İrana satıb, İrana satıb. Elçin Quliyev erməni kazarmasını güya özü tikib biş kimi büdcədən pul alır, o pul da qismən İlham Əliyev öz üzərinə, yəni İlham deyir oradan, yəni İlhamın adamları verir də prezident, onun hansı Heydər fonduna, hansı Paşa holdingə pul gəlir oradan. Müəyyən hissəsini deyil, ala, məsələn 100 manat verməlidirlərsə, məsələn 100 milyon verməlidirlərsə, 50 milyon verirlər, deyirlər, ged əsgərlə, məskərlə, köhnə, uçuq sökük yerlərlə, tikinə, 50 milyon da getdi, tak, Paşa holdingə, həmən 50 milyonu da. Bu Elçin Quliyev götürür, 40 milyonunu məsələn özü yiyir, 10 milyon da sementini zadına alır, müəyyən şeylərin ucuz qiyməti, hələ orduya yardım deyə biraz deyindirirlər, maya dəyərini alırlar, daş orada, qum orada, qardaş, ağac orada, ploramalar o, ağacı kəsən orada, fəhlə qüvvəsi, əskər orada, söz qutardı, bir dənə şifrini alır, bir dənə, bir iki dənə mismarını alır. Kraskasını alır, fisi qutardı, kazarma. Görün ordunu necə qırıblar, necə ordunu darmadağın eləyiblər. Dəyələmədələrim, sizə önəmli xəbər verim. Önəmli xəbər verim sizə, dəyələn vətənlərim, dəyəli soydaşlarım. Gəlin, gözəl xəbərlər verim də sizə. Gözəl xəbərlər. Gözəl xəbərlər verim mi sizə? Ya Amerikanın yanında olmalısan, ya da məhv olmalısan. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, gəlin sizə gözəl xəbərlər verim. Hələ buna baxın, buna baxın. Luganski, Donetskini devlət kimi Putin tanıdı. Putin necə özünü tanımırlar? Durub onun tanıdığını tanıyaslarım. Gəl hələ elə belə baxaq. Prezident Rusiyası Federasiyası Vladimir Vladimirovic Putin podpisvayı ukaz Prezident Rusiyası Federasiyası o priznani Luganskiy Narodnoy Respublikiy. Донецкий на им залежа. Президент Российской Федерации Владимир Владимирович Путин и глава Донецкой Народной Республики Денис Владимирович Пушилин подписывают договор о дружбе, сотрудничестве и взаимной помощи. Uzun sözün qısası. Bugün Putin, bu 23-də seçkilər olasıydı da, düz deyilmi dəyərləmətən? 23-də seçkilər, dünən 23-də seçimlər olasıydı. İndi düzdür, bəzi ruslar da tökdülər açıqa. Orada fişənsə də attılar dünən, mən onu yayınlamadım. Bugün də İlham Əliyev, Putin axşam yayını səhər bugün imzalayıbdı və bunu da artıq yayın. Bu nə deməkdir? Savaş daha da qızışdı, qırğın daha da çoxaldı, yəni dəhşətli vəziyyət yaranacaq. Dəhşətli vəziyyət yaranacaq yəni.
alem deyəcək bir-birinə deməkdir. Bu çox dəhşətlidir. Artıq dəyərlən vətənim, Polşadan artıq kütləvi Amerika qoşunları Polşaya hazır yığılmışdı ki, oradan lentilizdən girərlər içəri də hazır vəziyyətdə. Artıq girirlər içəri, artıq lentilizdən yığılan bütün texnikalar 10 minlərlə texnikalar artıq lentilizdən Ukraynanın içərilərinə doğru hərəkətə başladı, əzizən vətənlərim. Deməli, bu barədə bunu deyirəmsə, ABŞ nüvə silahlarını izləmək üçün xüsusi kəşfiyyat təyyarəsi buraxıbdı. Nadir təyyarələr səmaya qaldırıldı. 3 dənəsi qaldırıb, səhv eləmirəmsə. RC-135S, Cobra Ball Amerikada yalnız 3-ü xidmətdədir. 3-ü. Belə təyyarələr Sovet strateji nüvə silahlarını izləmək üçündür, hətta mənim məlumatıma görə, bilgilərimə görə, o raketlərin birbaşa sxemlərinə girərək, o raketlərin istiqamətini dəyişdirib, hara istəsələr orada sala bilirlər. O təyyarə elə belə təyyarə deyil. Bu təyyarə elə belə təyyarə, dünyada bunun tayı bərabəri yoxdur. Havadaca olur, bu təyyarə, dəhşət təyyarədir ha. Havadaca olur, bunun işi nədir? Raketləri, nüvə silahlarını izləmə, təyyarə deyil. Elə bil ki, uzaylılardır o təyyarədə. O təyyarədə insan evladından əlavə də evladlar var orada. O təyyarə ancaq və ancaq həmən təyyarə nüvə silahları qalxan zaman onu fırladıb, hara istəsə orada sala bilir. İnşallah elə deyəsən, rusların öz təpəsinə salacaqlar. Rusların öz təpəsinə salacaqlar deyərlər həmətən, buna əmin arxain ola bilərsiniz. İndi bəzi kadrlar var, onu göstərəcəm sizə. Artıq şad xəbərlər gəldi, şad xəbərlər demək mümkündürsə buna. İranın artıq bir vilayətini kürdlər ələ keçirdi. İranın bir vilayətini artıq kürdlər ələ keçirdi, əsən vətənlərim. Gördünüz, Təbriz yat hələ, 40 milyonluq Cənubi Azərbaycan, yat. Balaca kürdlər bir vilayətini ələ keçirdilər. Hələ bizim Cənubi Azərbaycan yatır. Yəni, istənilən səviyyədə qalxmırlar. Qalxsalar, istənilən səviyyədə. 10%-i qalxsa, 10%-i, 40 milyonun. 4 milyon qalxsa ayağa. İnanın Allaha ki, bir sutqada hər şeyi həll eləyərlər. İranda belə bir gəlişmə yaşandı. Onlara baxıb həvəslənib Cənubi Azərbaycanımızda addım atmağını biz gözləyirik. Deməli, çox belə dəhşətli hadisə baş verdi, əzizən vətənlərim. Lavrov məsələsi. Deməli, Litvanın xarici işlər naziri neynədir? Litvanın xarici işlər naziri dünən gecə neynəsə yaxşıdır. Neynəsə yaxşıdır. Dedi, ruslara səsləndi ki, mənim ölkəmə qaçqın kimi gəlməyin. Gedin, şərəfinizi satmayın, gedin orada devlətinizin başında duran o qəddar, quldur, diktator, terrorist rejimi rədd eləyin. Bura sığınacaq ki, sığınacağa gəlməyin. Yəni, mən sizi qəbul eləməyəcəm. Litva belə dedi. Gedin devrin, dedi Putini. Nəyə gəlirsiniz, dedi. Və bundan da betər bir hadisə yaşandı Lavrovun BMT-dəki dünənki toplantısında. Dünən toplantıda Lavrov BMT-nin toplantısında zalı tərk eləmək məcburiyyətində qaldı və bütün Rusiya Xarici İşlər Nazirliyinin, yəni Lavrovun başında gedənlər hamısı zalı tərk elədilər. Çünki Rusiyanı sözün açığı yıxıb sürüdülər deyə zalı tərk eləmək məcburiyyətində qaldı Lavrov. Və gedən, o zalı tərk eləyən zaman Ukraynaya Xarici İşlər Naziri nə dedi? Dedi ki, baxın dedi, bunların Xarici İşlər Naziri, bunların elə diplomatları kimi orduları nə tərk qaçırsa, bunların nazirləri, diplomatlar da bax beləcə qaçır. Bax zalda dedi ha. Yəni dedi ki, bunların ordusu necə qaçırsa, bunların elə naziri, xarici işlər naziri, bunların elə diplomatlar da belə qaçır. Çox önəmli bir sözüydü. İstər Litva xarici işlər naziri, istərsə də Ukrayna xarici işlər nazirinin belə bir söz deməsi, belə bir anda yerinə düşməsi, bu çox dəhşətli bir məqamdır. Dəyərləmədənəm, çox xəbərlər yayılır artıq, bunu biz duyuruq, Çində devlət çevrilişi oldu, ordu ələ aldı. İlkin məlumat nə deyə bilərəm sizə? İlkin məlumat odur ki,
Bu Amerika'nın ya yanında olmalısan ya da mehv olmalısın. Gördünüz mü? Bir tane meytuba göre bizim Pakistan'ın başnaziri 3 gün hakimiyette kalabilmedi. 3 gün. 3 gün. Ve bir tane Şanghay toplantısından sonra Çin'in prezidenti de 3-4 gün hakimiyette kalabilmedi. Hele vəziyyət çok gergindir Çin'de. 6000 harici uçuşlar bircə gündə 6000 harici uçuşlar ləğv edilib. Bir gün iki gün ərzində olası uçuşlar ləğv edilibdi. Və dəyərləmədən kifayət qədər vəziyyət gərgindir. Ordu birbaşa prezidenti tutub, hakimiyyətini tutub basıblar içəri və hakimiyyətlərini elan ediblər. Və ilkin aldığım xəbərlərə görə İsrail və Amerikanın adamları onların dəstək verib irəli çəkdiyi generallar çox böyük şəbəkəymiş və onlar edib bunu. Ya dedim Amerikanın yanında olmalısan, ya da məhv olmalısan. Amerikanın yanında olmağı hər kəsə tərcih edərim. Baxaq hələ buna bir. Yəni başqa dünya, bütün dünya bundan danışır. Sadəcə olaraq mən bir dənə ilə kanal 13 bizim özümüzün kanalımızdan bir fragment verək. Sonra keçək məsələyə. Görək nədir nə məsələdir. Dəyərlən vətənlərim bu barədə danışacağım. Görək nə məsələdir. Baxaq. Hərbi çevriliş barədə məlumatlar yayılmaqdadır. Bu haqda ölkə mətbuatında, eləcə də Rusiya mətbuatında bəzi iddialar yayınlanıb. Hələlik konkret və rəsmi xəbərin olmadığı bildirilib. Son dəqiqə xəbərləri arasında isə Çində uçuşların 70%-dən çoxunun təxirə salınması xəbərləridir. Başqa bir iddialara görə isə Çin Xalq Respublikasının sədri Xi Jinping həbs olunduğu, eləcə də bütün səlahiyyətlərinin general Li Guominqə verildiyi elan edilib. Eləcə də Çində bir gündə 6000 daxili reis də ləğv edilib. Dəyərlən vətənlərim, dəyərli soydaşlarım. Mən sizə dedim mi, Amerika hər yerdə var. Bak gördünüz mü, dedilər Şimali Koreya nəsə göndərib, sırası çıxdı Şimali Koreya dedim. Mən Rusiyaya heç bir kömək etməmişəm və bundan sonra da etməyəcəm. Arkadaş, Şimali Koreyanın başında duran elə İngilisin tələbəsi olub. Gördünüz mü, o boyda Çin devlətini nə günə qoydular? İsrail cəsuslarından Amerika, İngiliz yaptı yapacağını, etdi edəcəyini. Yaptı yapacağını, etdi edəcəyini. Və əzizən vətənlərim, bu nəyə görədir? Şanghay toplantısı dəstək vermək istədi. 50 min qüvvə göndərmək istədi. Yadızladım 50 min qüvvə. Texnikalar, mən Amerikadan da attılar. Texnikalar satlar, qatarlar satlar, gedir Rusiya köməyə. Etmə də belə. İndi İran qarışdı. Niyə qarışdı İran? Minlərlə SİHA göndərdi Rusiyaya. Minlərlə SİHA. Zaten düzdür, SİHA'ların içində Amerikanın barmağı olduqları da var. Hansı ki, öz başlarına düşür elə Rusların. Amma baxma, baxma, başqa silahlar da çox göndərdi. Amerika yapsat maraqlı deyil, Ermənistan, Ermənistan, Azərbaycan, yapsat maraqlı Rusiyanı darmadağın eləməkdir. Rusiya. Rusiyanın yanında kim olacaqsa məhv olacaq. Baxın, Pakistanın başnaziri, neydi onun adı? Pakistan başnaziri. İsmi de yadımızdan çıxdı. Pakistanın başnaziri. Bir dəfə Putin'dən ayrıla bilmədi. Ömrü nə qədər oldu? İmran Bey'in ömrü 3 gün oldu. Bir məktubun 3 günə getdi. Düzdür mü getdi? Əzizim vətənlərim. Çin. Əslində Çin cızığından çıxmamalı idi. Amma çıxdı cızığından. Şanghay, Manxay, nə bilə 50 min qüvvə göndərməyə artıq hazırlaşdı. Texnika göndərməyə hazırlaşdı. Nə oldu? 4 gün çəkdi. Şanghay toplantısından 3 gün çəkdi. 3 ya 4 gün. Vəssalam. Gördünüz mü? İran Rusiyaya silah dəstəyi verdi. Nə oldu İran? Pusat, Kürdlər İranda hansı vilayətləri artıq öz devləti elan edibsə, müstəqili elan edibsə orada. Mən burada Kürdləri alqışlayıram. Sağ olsunlar. Kürdləri alqışlayıram. İranın hansı bir vilayətini artıq mən Amerikadan indi aldım xəbəri. Hansı bir vilayətdə öz hökumətlərini elan ediblər. Mən və deyirəm ki,
5 milyon Kürt bunu edə bilir, 3 milyon, 5 milyon Kürt. 40 milyon, 50 milyon Azərbaycan türkləri bunu edə bilmir mi? Ha, edə bilmir mi? Artıq əzəmədən bu bir açılış olacaq. Bunu Kürtlər edibsə deməli Amerika'da arxasında. Amerika var. Amerika hər yerdə var. Amerika istədiyini edəcək. İstədiyini əldə edəcək Amerika. Bizi, bu dünyamızı, işıqlı dünyamızı qaranlığa çevirən bu diktatorların başını Joe Biden və onun silahdaşları əzəcəklər. Artıq gördünüz mü Putin haçan imzaladı? Səfərbərlik elədi. Əslində 300 min yox, 1 milyona qədər yığıntı olubdu deyilənə görə. Çünki kadrları gizlədilər. Kimsə orada burada nəsə tapa bilər. Görürsünüz, gecə lüt qaçır cəmat. Deməli, deyiləmədim. 1 milyona qədər adam yığılacaq, basılacaq, qırılmağa. Gördünüz hansı momentdə Putin imzaladı? Lend-lease bir həftə qalıb. 6 gün qaldı. Bu ayın neçəsindəndir, qoy görək bu ayın neçəsindəndir. Ayın birindən lend-lease. Artıq lend-lease-dən Ukraynaya girəsi texnikalar artıq hamısı texniki baxışdan keçir. Əzəm vətənlərim texniki baxışdan keçir. Lend-lease-dən. Bu gün ayın neçəsindir, qoy sizə deyim mən 24-dür olmağına. Ayın neçəsindəndir, görək. Ay 30-undandır. 6-ca gün qaldı. 6 gündən sonra, vay anam vay, ay Ruslar, sizin axırınız nə olacaq? Ay Ruslar, axırınız necə olacaq? Baxa, burada bir kadr da göstərim sizə. Dəyərlən vətən, bir kadr da göstərim sizə. Baxın, Rusları səfərbər elədilər mi? Elədilər. Bir maraqlandınız mı onlara nə silah verdilər? Axı, biz demişdik ki, silahları yoxdur. 3 dənə güllə verirlər, bir də avtomat verirlər. İndi, əzəm vətənlərim, gülləsiz avtomat veriblər. Gülləsiz avtomat veriblər. Buyurun, o avtomat heç güllə də atmır, ha, narahat olmayın. Heç güllə də tapsa ata bilməyəcək. Buyurun, baxaq. Pasta avtomatlara baxın. Zatvor gedib gəlmir. Pasta avtomatlara baxın. Он автоматы получаем. Bakın, dünyanın ikinci ordusunun avtomatlarına bakın. Это пизда просто. Я в ахуе вообще просто. Царит. Передохан дели açılıp bağlanmır. Pasa bari. Değerlemeden bakın buna. Pasta avtomatlara bakın, işlemir avtomat. Ну, я ничего комментировать не буду, ребята. Но могу сказать лишь одно, что вроде как это дано, что вспомнили руки. Ну и то я в ахуе. Bunların avtomatlarına bakın, ay Allah, buna bakın. Ну, он автоматы получаем. Yani bunların avtomatlarına, bu da ablamaya da getmirlər, qırğındır. Bak. Dəyərlən vətənlərim, yadınızda da dəfələrlə deyirdim, ay millət, bu savaş genişlənəcək, sanksiyalarda təsir edəcək, Rusiya səfərbərlik edəcək, zaten də zaman-zaman gizli şəkildə bunu edirdi. Dedim, ay millət, ondan sonra Rus xalqı ayılacaq, ondan sonra bunları yaşatmayacaqlar. Ondan sonra Rus xalqı ayılacaq. Dəyərləmədənlərim, bu Xi, Xi'dir də adı Xi'dir. Bu Çinin, necə deyərlər, prezidentin adı Xi'dir, Xi. Xi Jinping, Jinping, Xi Jinping'in tutulması hal-hazırda hamı gözü Çindədir. Gözəl xəbərlər gələcək oradan. Amerikan əlişidir. Bunlar da deməli Səbuhi Əhmədovun yas mərasimində bu arvadlar niyə gülür? Bu çox sensasiyaya səbəb olub. Şəhidimiz Səbuhinin dəfnində
Yani ya daha doğrusu yas merasiminde. Bu kadınlar niye böyle gülürler ha? Baba bir, iki, üç nefer gülür. Niye gülür bu kadınlar? Ha? Gülmeye gidiblər ora. Çok gülmelidir. Selfie çektirirler. Ha? Deyilmədən burada görürsünüz budur. Rusya, Kazakistan. Maşınlara bakın. Sərhəddə bakın, maşınlara bakın. Rusya, Kazakistan sərhəddi. Bakın deyilmədən. Maşınların, texnikaların uzunluğuna bakın. Sərhəddi keçmək istəyirlər. Bakın. Bakın, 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 bakın. Texnikalara bakın. Əziz həmvətən. Texnikalara bakın. Sərhəddi, sərhəddi keçmək istəyirlər. Bakın. Uzu görünmür ha. O tərəf ucu toz dumandır deyə. Ucu bucağı yoxdur. Bakın. Bakın əziz həmvətən. Sərhəddi keçmək istəyən Rus texnikaları. Görürsünüz, doğrudan da həqiqətən aləm deyib bir-birinə. Helikopteri, Ukrayna Rusiyanın helikopterini dünən vurdu. Saakashvili deyib ki, Gürcüstan prezidenti Saakashvili Putin ilin sonuna qədər hakimiyyətdə olmayacaq deyibdi. Burada İranda qırğınlar var. Deməli, burada baxa, burada nə idi buna baxa. Burada yandırılmalar var. Rusiyada komissarları yandırıblar. Burada keçək İrandan çox görüntülər var ümumiyyətcə. Buna baxın dəyərlən vətənlərim, belə bir hərbiçini aparıblar, qolunu qırıblar ruslar, qolunu qırıblar, başına nə oynaçıblar, belə bir hərbiçini, baxın, ruslar nə günə salıb, baxın, elə bir hərbiçini əsirlikdə aç saxlayıblar, nəm yerdə saxlayıblar, qolunu qırıblar, başına min türlü oyun açıblar və s. bəlaxı, Allah bəlasını versin. Bu, anasını arvadınla birləşib döyən gədə buydu. Anasını arvadınla birləşib döyən gədə buydu. Bununla mənimki qalsın sonraya. Bunun daşıqlarını axtalayacağım, elə arvadına yedizdirəcəm. Yəni, burada bir anlaşmazlıq olur. Bir anlaşmazlıq olur. Anasını döyən budur, baxın. 90 yaşında anasını. Arvadınla birləşib anasını döyən budur əlsən vətənlərim. Bu gədə də zor deyir ha. Rusiyada yaşayan qohum əqraba dostanış. Hamıya salamlar burdan. Öpürəm sizi. Nədir vəziyyətiniz? Jim-jim. Əzizə dəyəndəki vaxtında çıxın gəlin elinizə, obanıza. Dəyənmirdiniz ya bizi. İndi Badmaldasın Zərəmi, nədədir vəziyyət? Bir şey var yeməyə? Vaxtında deyiləndə gəlin, gəlmədi. Sonra burada İranda belə bir yağmur kimi, baxın, necə atırlar, baxın. Molotov kokteylidir də, səhv eləməz. Gecədir. İran qüvvələridir. İran qüvvələridir, baxın. İran qüvvələri, gör nə tər atırlar, baba. Bu əcəba binadan atılsaydı silahla vurardılar. Binanı silahla vurardılar. Bu nədir? Hardan atılır? Yoxsa o müəyyən hava araçları var. Hansı ki o yandırırdılar ya, elə belə yanmırdı. Yoxsa onlandır. Nədirsə bax bu elə belə bir şey deyil. Deməli deməyib ha göndərirəm. Çeçenistanda yəni başçısı Kadirov deyib ki 10 minə qədər yığmışıq. Amma deməyib göndərirəm. Amma başqa bir məlumata deyilir ki, o göndərməyəcək. Dəyərli vətənlərim, Nikol Paşinyan dünən də dedi ki, mən hansı xəritəni qoyum ki, ərazilərimizi İlham Əliyev tanısın. Yəni, adam deyir ki, bizimlə işi yoxdur. Qarabağda bizim döyüldür. Getsin, Rusa verib, Rusdan alsın Qarabağı. Bugün sən göstərdiyin gəlin sən... deməli, burada keçək. Deməli... Burada xəbərlərim var, onları da çalışaram, axşama çatdıram, verəm sizə, əzizən vətənlərim, dəyərli soydaşlarım. Çox önəmli xəbərlər verdim bu efirdə. Müdafiə Nazirliyindən, xüsusilə Müdafiə Nazirliyindən çox önəmli xəbərlər verdim mən efirə. Bunu da mı aparırlar? Bunu da mı aparırlar? Bunu da mı aparırlar? Yani silahla silahsız ablavalar edirlər. Silahsız silahla ablavalar edirlər əzizən vətənlərim. Rusları topluyurlar, cəbhəyə göndərməyə çalışırlar. Göndərdiklərini də təmin eləyə bilmirlər hansı ki onları göndərdiklərinə nə silah verə bilirlər, nə yemək verə bilirlər. Deməli, ABŞ kongresmenləri İranla bağlı
Elon Musk'a müraciət etdilər. İranda başlayan son 40 ilin ən böyük xalq etirazları səbəbindən İran hakimiyyətinin ölkədə baş verən hadisələrin, ölkədən kənara informasiyanın çıxışının qarşısını almaq, etirazların xəbərləşmək, informasiya blokadası yaratması səbəbindən ölkə ərazisində interneti bloklaması nəzərə alan ABŞ kongresmenləri Elon Musk'a müraciət edərək təcili şəkildə İrandakı internetin blokadasını yarmaq üçün əməli fəaliyyətə keçmələrini çağırdı. Elon Musk edəcək bunu. İnternet verəcəklər cəmaata. Narahat olmayın. Amerikadır bu. Amerika. Dedi, bax, siz belə silahla gedin şeyə. Silahla gedirlər, bax, silahla. Şeyə, silahla gedirlər, silahla, bax. Referendumudur mu bunların, yoxsa səfərbə bankamatdır mı? Silahla gedirlər, şeyə. Bunlar döyüş aparacaq. Deyiləmə, çox acınacaqlı bir duruma gəlib çıxıbdı. Artıq Ruslar və Çinin də bax bu adam Xi Jinpingi devirən budur. Yəqin ki, yaxşı dərs alıbdır. Yaxşı bu qərbdən dərs alıb. Eşq olsun. Əsas odur ki, Amerikanın yanında olması lazımdır. Qutardı getdi. Amerikanın yanında olmasanız, bunlar gözəl bilir ki, Rusiyanın aqibəti bunları da gözləyir. Hamı gözəl bilir ki, Amerika heç 1% silah dəstəyi, maddi dəstək vermədən Rusiya bu günə düşdü. Əcaba, Çin, bu boyda da əhalisi olan Çin nə günə düşə bilər? Rusiyada dünən general öldürüldü də bilirsiniz. Rusiyada dünən bir general... Dünən bir generalı da öldü Rusiyanın. Bir sutkada Rusiyanın 550 hərbiçisi, 24 hərbi obyekti Ukrayna ordusu tərəfindən məhv edildiyinə görə Şoygunun mavini Dmitri Bulgakov vəzifəsindən azad olundu. Baxın deyəlim, bu adam bir gündə 550 hərbiçi və çox sayda obyektlər məhv olduğuna görə Şoygunun mavini azad olundu və bundan başqa da bir general dünən öldürüldüyü xəbəri gəldi, amma dünən mi öldürüldü, yoxsa ondan gecəm öldürüldü, onu deyə bilmərəm. Buna bax, bunlardan canınızı qutarın. Əsl şeytan bulardı bax. Ay qardaş, əsl şeytanlar bulardı bax. Bunların bir sifətlərinə baxın, bunların sifətinə baxın, görün. Baba bizə göstərir amma. Bunların sifətinə baxın görün. Zərrə qədər meymənət varmı sifətində? Baxın, xortdan oxşuyurlar bunlara. Əzəmədən. Bunlar, indi kimlərsə bunların ətəyində namaz qılır. Baba, xortdan oxşuyurlar bunlara. Bunlardan canınızı qutarın, kişi. Belə İslamiyyət mənə lazım deyil. Bunların başında olduğu İslamiyyət mənə lazım deyil. Bunlara baxın, şeytan oxşuyurlar. Bunların bir sifətlərinə baxın. Bunların bir duruşuna baxın. Bunlara baxın. Adam əti yiyənlərə oxşuyurlar bunlara. Belə İslamiyyət mənə lazım deyil. Bunların başında olduğu İslam. Mənə bu İslamı bunlar göstərəcəksə, mənə o İslam lazım deyil. Mənə bax, bunlar göstərəcəksə, mənə o İslam lazım deyil. Bunlar şeytan, şeytan bunlardan abırır da ki. Bəlkə səhv deyirəm məhzən vətənlərin. Bəlkə səhv deyirəm. Qardaş, bunları rədd edin ona. Deməli, bir xəbər də gəldi, onu çatdırım sizə. Görək, burada nə xəbər gəldi. ABŞ nüvə silahlarını izləmək üçün xüsusi kəşfiyyat təyyarəsini artıq buraxdı. Ukraynaya xəbər verdi. Artıq nüvə silahı təhlükəsi var deyə. Artıq ən güclü hücumların ən güclü hissəsi başladı deyə. Artıq lentiliz yaxınlaşdı deyə Rusiya hər an kimyəvi silahlardan istifadə edə bilər. Onun üçün nüvə silahını izləmək üçün bunlar buraxıldı. Bağa görə... Bir də burada bir xəbər gəlib görə nədir? Ola bilər bu video, köhnə videodur, ola bilər. Ola bilər, bu təzə də ola bilər. Bəlkə inanmıram bu. Referendum oldu da, dünən oldu axı bəzi ölkələrində bu. Bir nəfəs səs atıb da hər nəyisə. Bütün hallarda, əzizim vətənlərim, dəyərli soydaşlarım,
Çok önemli haberler verdim. Müdafiye Nazirliğinden çok güzel haberler verdim. Efrimi yekunlaştırıram. Akşamı izleyin. Akşam sensasiya kopacak. Akşam fırtına kopacak. Akşam zelzele, velvele, tsunami olacak burada. Sağ olun, salamat kalın.